İndi bizim bir çox rayonlarımız artıq dotasiya almır mərkəzdən. Ancaq 10 il bundan əvvəl demək olar ki, rayonların mütləq əksəriyyəti dotasiya alırdı. Nə üçün? Çünki yerlərdə yığılan vəsait məmurların cibinə gedirdi. Dövlət xəzinəsinə, dövlət büdcəsinə yox, məmurların cibinə. Və gecə gündüz elə burada qapılarda deməli fırlanıb hansısa maddi dəstək, maddi yardım istəyənlərin sayı kifayət qədər çox idi. İcra başçıları nəzərdə tuturam. Amma indi aparılan islahatlar nəticəsində bir çox rayonlar artıq dotasiya almır və biz elə etməliyik ki, ümumiyyətcə yerlərdə bütün rayonlarda artıq yerdə yığılan vəsait hesabına rayonların inkişafı təmin edilsin. Əlbəttə, biz hər bir rayonun inkişafı ilə bağlı lazım addımları atacağıq.